Avqustun 29-u saat 23:50-də Şirvan şəhəri İsmayılov küçəsində yerləşən çörək bişirmə sefində partlayış baş verməsi nəticəsində bir nəfər şəxsin ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Şirvan şəhər prokurorluğundan Yeni Avaz Kama verilən məlumata görə aparılmış araşdırmalarla müəyyən edilib ki, qeyd edilən sexdə qaz sızması səbəbindən baş vermiş partlayış nəticəsində sexin yaxınlığında quraşdırılmış, suyun qızdırılmasını təmin edən dəmir sobanın 60 metr uzaqlıqda olan avtomobilə dəydikdən sonra yaxınlıqda dayanmış Zaur Əliyevə dəyib. Sonuncu almış olduğu xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Şirvan şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 124.1 və 187.1-ci maddələri ilə cinayət işi başlanıb. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.